dağlaşmalar 4 ayın həsrətini bitirdi. Salamlayıram. Avvallar sağ olun. Çox sağ olun, təşəkkür edirəm. Şairlər Azərbaycanə ayağını basan kimi valideynləri və qohumlarının sevincinin həddi-hüdudu yox idi. İranda həbsdə saxlanılan Bir neçə gün əvvəl azadlığa buraxılan gənclər Şəhriyar Haczadə və Fərid Hüseyn artıq Azərbaycandadır. Hə, sağ olun. Çox sağ olun, təşəkkür edirəm. <laughs> onlar İran-Azərbaycan sərhədinin Biləsuvar keçid məntəqəsindən ölkəmizə keçiblər. Gənclərin Azərbaycana keçmələrini yaxınları ilə yanaşı jurnalistlər də izləyib. Şairlərin mətbuatə ilk açıqlaması prezidentə təşəkkür etmək olub. Vali ağası çox sağ olun, təşəkkür edirəm. Xoş gəlmisiniz. Yaxşı oldu. Şəhriyar Hacızadə daha sonra deyib ki, onlara heç bir təzyiq edilməyib, işgəncə verilməyib. Bizlə İslam adət-ənənəsinin humanist prinsiplərinə uyğun davranıblar. Təbrizdəki konsulluq bizim azad edilməyimizə xüsusi diqqətlə yanaşıb. Həbsdə olduğumuz müddətdə Bizimlə daim maraqlanıblar. Sizə təşəkkürlər oldu. Yox, heç bir şey olmadı. Çox sağ olun ki, bizə belə diqqət göstərirsiniz. Gördüyünüz kimi sağ salamatıq. Azərbaycan prezidentinə xüsusi minnətdarlığımızı bildiririk. Çox sağ olsun cənab İlham Əliyev və Xarici İşlər Naziri Elmanovna deyirik bu. Daha sonra gənclər yaxınları ilə birlikdə evlərinə yola düşüblər. Fərid Hüseyn Kürdəmirə, Şəhriyar Hacızadəyə, Seymişliyə Şəhriyar Hacızadə və Fərid Hüseyn mayın ikisində Təbrizdə keçirilən şeir festivalında iştirak edən zaman saxlanılıblar. <laughs> axşam saat, saatlarında təxminən saat 11-in yarısı ətrafında saxlamışdılar. O vaxtdan ə, ta ayın 6-sında Bakının ə, Azərbaycanın ə, Təbrizdəki baş konsulluğuna rəsmi şəkildə təhvil verilmişdir. Sentyabrın 6-sında oldu. Xeyr, heç bir təzyiqlər olmayıb. E, bizlən İslam mərhəmətinin əsirgəlmədilər və orada bizə çox yaxşı baxıblar. Vaxtı-vaxtına tibbi müayinələ keçmişik və eləcə də e, bütün problemlərimiz həll olunub, ailələrimizlə danışmaq icazəsi verilib, konsulumuzla görüşmək icazəsi verilib. Heç bir problem olmayıb yəni bizlə.